Salam, bugün biz sizinle 15 aprel 2021-ci il tarixində buraxılış imtahanına ingilis dili fənni üzrə düşmüş suallara baxacağıq. Ancaq əlimdə olan testlərin izahlarını verə biləcəm. Yəni, bəzi suallar ümumiyyətlə əlimə keçmədi, sosial şəbəkələrdə paylaşılmamışdı. 6-cı suala qədər testləri isə listening olduğuna görə, listening də bizdə olmadığına görə heç onun suallarına baxmaq ehtiyacı yoxdur. Gəlin 7-ci sualdan başlayaq. Choose a correct model verb or model expression. Baxın, burada wasn't able. Able'ın to'su olmalıdır, ama olmadığına göre ikini atırıq. Having de to'su olmalıdır, bu da olmadığına göre burada bunu da atırıq. Hadn to'su ümumiyyətlə model verb sayılmır, düzgün qoyun, yəni yerinə qoyan düzgün olmayacaq. Ona göre had to ve will have to olacaq 1-3, yəni Y variantı. Did you expect me? Bu kompleks objektdir və expect özündən sonra to tələb eləyir, yəni to help olacaq Y variantı. We are proud of. To be proud of bir birləşmədir. Yəni proud-dan sonra mütləq of gəlməlidir. Ona görə burada B olacaq. Well, we worked for a company. Burada company-de biz company-yə sual verməliyik. Yəni bir şirkətdə işləyib Willy. Hansı ki, yəni ona görə hansı ki sualını verdiyimizə görə biz which-dən istifadə edəcəyik. Biz bir şirkətə kim deyə bilmərik, kimin deyə bilmərik, harada deyə bilmərik. Əgər bundan sonra made gəlibsə, fail gəlibsə biz where-də işlədə bilmərik. Həmçinin home-da işlədə bilmərik. Sadəcə which işlədə bilərik, who işlədə bilərik. Company-də insan olmanda görə who-da işlədə bilmirik. Yəni which C variantı. Match the words to their definitions. Courage, cəsarət seçməli, yəni the ability to do something dangerous without fear, qorxmadan nəsə təhlükəli bir şey eləmək. Curiosity, bir şeyə göstərilən maraqdır, güclü maraq. Burada da a strong desire to learn about something, bir şey haqqında nə isə öyrənmək üçün güclü arzu istək olması. Yəni, 2-yə də gedəcək A variantı, 1-ə getdi deməli. B variantı. A sweet food made of sugar. Candy, bilirsiniz özünüz, şirin şəkərdən hazırlanmış şirin ərzaqdır. Ona görə bu da gedəcək S. B, A, S. Yəni B variantı. Change the sentence into the passive voice. Biz bu cümlə aktiv formadadır. Onu pasiv formaya çevirməliyik. Əvvəlcə burada biz tamamlığımızı seçməliyik. Onu qabağa qoyacaq. Yəni objektimizi. They will collect the documents in 2 days. Baxın, nəyi? Dokumentləri. Yəni, bunu biz qabaq atmalıyıq. The documents, indi zamana baxırıq. Will-di. İndi biz will be eləyəcəyik. Çünki dokumentlər kimlərsə tərəfindən toplanılıb. Ona görə will be collected. The documents will be collected in 2 days. Qalan hər şey yerində qalır. Yəni, in 2 days olacaq B variantı. Choose a correct exclamatory sentence. How is high? How-dan sonra E gələ bilməz. Is ümumiyyətlə, bu cümlə ümumiyyətlə düzgün formada deyil. How high is the sandstorm? Yox. Bu cümlənin forması budur. How high the sandstorm is? Çünki sandstorm saylandı. Onun davanda biz Z artikli gələ bilərik. Daha doğrusu, burada ümumiyyətlə artikl yoxdur. Yəni, biz bu variantı seçməyəcəyik, A variantı seçəcəyik. 14-cü sual. How long? Burada da nə qədər müddətdir uşağın yatdığına, yatdığı sualını verməliyik. Nə qədər müddət olduğuna görə biz burada seçəcəyik deməli. Present perfect continuous, yəni has been sleeping olacaq. Has the baby been sleeping? D variantı. The Niagara Falls are located on the border between Canada and the USA. Burada da gələcək. Məni artikli. Between, Kanada ölkə adıdır. Ondan qabaq heç bir şey gəlməyəcək. And USA. USA, UK, bunlardan qabaq isə Z artikli gəlir. Çünki ona krallıq, birləşmə kimi yerlərdə Z artikli gələcək. Yəni Z, heç nə, Z. S variantı. Choose a sentence with the noun and the possessive case. The girl's exam was cancelled. Elə cavab A variantıdır. Qızın imtihanı ləğv olundu. Yəni, buradakı bu apostrof is bizə possessive case bildirir. Amma buradakı has got-dur, buradakı is moving-dir, buradakı da bu görsün ing var, deməli is explaining-dir, Daniel is singing-dir burada da. Yəni, cavab oldu A variant. It was late and we couldn't find. Couldn't-dirsa, biz burada n ilə olan seçməliyik, yəni inkardadırsa n-i seçəcəyik. Bir dənə inkar varsa təzədən no seçə bilməliyik. Ona görə bu variantları atırıq. Some əgər özündən sonra isim gəlsəydi,
bəzi mənasını vererek işlədə bilərdi. Biz indi burada şəxs olarak götürməliyik. Sən bu dedə, deməli, nəqli cümlələrdə. Yəni, inkarlıq yox. Təsdiq bildirən cümlələrdə işlənir. Ona görə somebody da gedir, anybody qalır. It was late and we couldn't find anybody to help us. Gecə idi və biz bizə kömək edəcək heç kimi tapmadıq. There was a was a təkdə deyə görürsünüz ki, ona görə buna nə are, nə aren't, nə were, nə də weren't işlənə bilməz. Ona görə is olacaq D variantı. And hasn't got any information about it. Burada görürsünüz hasn't got deyir, inkardadır. İnkardadırsa biz buna cavab olacaq, olaraq da neither-lə cavab verəcək. Yəni, olacaq neither have I D variantı. Baxırıq 21-ci suala. 20-ci suala. Burada cümlə qurmamızı istəyir. Çox sadə bir cümlə olacaq. Deməli, they have been gathering mushroom in the forest for 2 hours. Yəni, nə oldu deməli? 4, 2, 5, sonra 1, 3, 6, 4, 2, 5, 1, 3, 6, A variantı. 21, last year bizə burada köməkçi rolunu oynayacaq. Keçmiş zamanı bildirir, last year. Ona görə biz keçmiş zamanı seçməliyik, learned. I learned German last year. 22, it was behavior of him he had ever done. Yəni, indiyə qədər elədiyi, yəni, ən demək istəyir burada, ever burada ən çox mənasını verəcək. Ona görə biz burada sifətin çoxaltma dərəcəsini götürməliyik. Yəni, the most violent, it was the most violent behavior of him he had ever done. Yə variantı. Bu da mətində 23-cü sualdan 60-cı suala qədər artı suallar mətin suallarıdır. Mətin kompas haqqındadır, hansı ki o yolu tapmaq üçün istifadə olunan bir cihazdır. İndi burada 23-də deyir, the passage is mainly about kompas haqqında olduğuna görə olacaq. Deməli, the magnetic instrument showing direction. Bu ifadə elə kompasın özünü bildirir. Deməli, istiqaməti göstərən maqnit alət. Ona görə D variantı olacaq. Yəni, sadəcə, deməli, kompasın Çindəki rolundan danışılmır, Çin insanlarının kəşflərindən danışılmır və sadəcə müsəlmanların kompasdan istifadə yollarından da danışılmır. Yəni, ümumi kompasdan danışılır, ona görə D variantı olacaq. Which statements are true according to the passage? Yəni, mətnə görə hansı deməli, fikirlər doğrudur? Compass is a tool that helps to find a way. Bəli, kompas yolu tapmaq üçün istifadə olunan bir alətdir. Bu doğrudur. Götürəcəyik. The Chinese people use compass only is the sea. Xeyr, sadəcə dənizdə, yəni sulu yerlərdə istifadə eləmirdi. Burada deyir ki, əvvəlcə yerdə, yəni torpaqda, sonra isə suda istifadə edilib. Yəni bu səhvdir. The tool for determining direction was firstly used on land. Bəli, doğrudur, çünki deyir, birinci ləmddə, yəni torpaqda, yerdə, sonra isə suda. Bu doğrudur. Compasses are not used in modern airplanes. Xeyr, istifadə olunur, bunu da deyilir. Yəni, kompasın indi də modern airplanelərdə istifadə edildiyi deyilir. Harada deyilir hətta. Aha, many airplanes and ships still use. Hələ də istifadə edirlər. Ona görə 4-cü fikirdə səhvdir. Yəni, 1-3 olacaq, Y variantı. Complete the sentence according to the passage. People were able to to use compass on water when, deməli, a steel needle was added to the compass. Bu eləmətindən o bir cümləni kopyalayıb qoyublar, bir hissəsini qoyublar, qalan hissəsini biz tamamlamalıyıq. Baxın, burada deyir, later a steel needle with magnet was used as the main part of a compass. As a result, nəticə olaraq, compass was used to find the direction, first on land and then on water. Yəni, suda istifadə olunması bundan sonra oldu. Nə vaxt ki, bu oldu. A steel needle was added to the compass, Y variantı. Choose a correct answer to the questions according to the passage. What did the Muslims use a compass for? Nəyə görə istifadə edirdilər müsəlmanlar kompası? Nə məqsədlə? Deməli, burada deyir. Baxın, the Muslims used it to observe stars and planets. They also used it as a tool to find the direction to pray. Yəni, həm
deməli, ulduzları və planetləri müşahidə etmək, həm də ki, deməli, dua eləmək üçün, namaz qılmaq üçün, bilirsiniz də, namaz qılmaq üçün qiblənin yerini müəyyən etmək üçün istifadə edirdilər. İndi onu seçməliyik. Baxın burada, they found the direction for their prayers with a compass. Prayer. Yəni, dua edənlər üçün B variantı olacaq. Which statement is not given in the passage? Hansı fikir verilməyib? Deməli, baxın, bu fikir verilməyib. Before the compass, the sun's position could determine direction. Güneşin istiqaməti, yəni güneşin elə bil yeri, durduğu forma, kompasdan qabaq istiqaməti müəyyənləşdirə bilirdi mi? Bunu verməyib. Bu fikir bəlkə də doğrudur, amma bu mətnə görə deyir. Ona görə mətndə verilmədiyinə görə bunu yəni verilmiş kimi götürə bilməli olacaq C variantı. 28-ci sual. Which word from the paragraph 1 best fits the definition? To find somebody or something that was hidden or that you didn't expect to find. Deyir, birinci paragrafdan hansı söz bu mənanı daha çox ifadə eləyir? Nə deyir? Gizlənmiş və ya tapacağınızı heç gözləmədiyiniz bir şeyi və ya kimisə tapmaq. Bunu deyəsən həm discover, həm də determine sözünü götürüblər. Amma məncə bu daha çox discover-ə uyğun gəlir. Yəni, kəşf etmək, gözləmədiyin bir şeyi kəşf etmək, tapmaq budur. Yəni, məsələn ki, onların altında gizlənmirsən, o gəlib səni tapır. Kimsə gəlib səni tapır, discover eləyir. Ona görə burada yəni ki, iki variantı götürənləri də həm discover, həm də determine düz götürəcəklər. Amma məncə discover daha uyğundur. Write one adjective from the passage which characterizes the word purposes. Yəni, purposes, məqsədlər. Bu ismi, deməli, xarakterizə edən bir sifət yazın deyir. Biz de indi gəlin baxaq. Baxın, burada deyir. Different purposes. Ona görə different yazmalıyıq. Cavab olacaq burada different. Complete the sentence with your own words. According to the passage. Sizin öz sözlərinizdən deyil. Əgər siz götürüb mətindəki cümləni yazsa, sizə bal verəcəklər, amma tam bal verməyəcəklər. Ona görə çalışın, sinonimlərlə əvəz edib yazın. Və yaxud da cümlədə sözlərin yerini biraz özünüz düşünüb, biraz dəyişdirə bilərsiniz. Observing my wind of path of birds were the ways of which. Bu elə bil ki, baxın deyir, before the invention of the compass, geographical position and direction were determined by observing wind, path of birds and so on. Bizə də indi bu hissəni verib, biz indi nə etməliyik? Geographical position and direction were determined. İndi biz bunu dəyişməliyik. İndi məsələn, yazsaq elə bunu, geographical position and direction were determined. Bu indi bizə tambal verməyəcək və yaxud da bunu dəyişib elə bil. Were the ways of which determines direction yazsaq, bunu bizə düz götürməyəcək. İndi biz bunu biraz dəyişək. Which people determine direction və yaxud da nə deyək, geographical position and direction were determined. Sinonimləri əvəz edə bilərsiniz. Məsələn, determine sözünü find out-la əvəz edə bilərsiniz burada. Yəni, which people find out direction və yaxud da which determines direction by people. Daha doğrusu, bu cümlə düzgün olmadı. Yaza bilərsiniz. Which are the ways, baxın, elə the ways yazılıb. Which helps people to find direction yazım, helps. People to find out direction. Yəni, siz əgər bunlara uyğun bir şey yazmışsınızsa, biraz da olsa, hansısa söz dəyişmişsinizsə, sizə bal veriləcək. Belə, ingilis dilindən suallar bu qədər idi. Əlimə keçən suallar bu qədər idi. Dəyərli suallar da tapa bilsəm, yenə də onların izahlarını da paylaşacağım. 16 apreldə də buraxılışda düşən fənlərin suallarını paylaşmağa çalışacağım. Elə digər fənlərdən də. Bu qədər. Gələn videolarda görüşərik. Sağ olun.